Valdeynlik mövzusu çox aktual mövzudur. Ona görə ki bizim hər birimizin valideyni olmuş və bizim evladlar da gələcəkdə hər biri bir valideyn olacaq. Bunu yaxşı bilmək, bu valideynlik nədir? Onu yaxşı bilmək o, o deməkdir ki biz yaxşı evladlar topluma təhfil verəcəyik, yetişdirəcəyik və yaxşı evlad nə deməkdir? Bizim peyğəmbərimiz buyurub ki, yaxşı evlad behesdin nemətlərindəndir. Bəz biz istəyirik ki, ər evimizdə behesdin nemətlərindən olsun. Onda yaxşı valideyn olmaq nə deməkdir? Gəlin bərabər dinləyək. Yaxşı valideyn o deyil ki, evladını yaxşı müəssisələrdə oxutdurur ya yaxşı qida ilə, yeməklə, daha bol yeməklə təmin elətdirir. Ya necə deyim, çox pul və imkanlar ona sərf eləyir. Necə deyim, hər zaman evladını nəzarətdə saxlayır və onun nəfəsi ilə nəfəs çəkir və onun etdiklərinə bütün nüktəsi ilə, vergülü ilə diqqət edir. Valideynlik evlad yetişdirmək psixoloji cəhətdən belədir. Hər evladı yetişdirmək bir sevgi, məhəbbət istəyir. Çünki evlad Allah Taala'nın bizə verdiyi çox dəyərli bir paydır. Və insana ən böyük verdiyi pay evladdır. Çünki onun başqasını kimsə tərəfindən yarada bilərsən, nə ala bilərsən, nə o hissi özündə hiss edə bilərsən. O sənin olacaq ki, o hissi edəsən. Əlbəttə bu o, deməkdir ki, evlad sahibi olmayanlar o hissi yaşaya bilməz. Yaşayar. Amma onlarda o his doğumalaşma hissi o necə deyər, öyrənimilə, öyrənməklə baş verə bilər. Amma bir valideyində bu Hadisə evladın dünyaya gəlməsi ilə baş verir. Biz evladlarımızı yetişdirmək üçün necə valideyn olmamız lazımdır ki? Burada biz valideyn nə deyir, nə disə onu yaxşı başa düşəy. İlk növbədə bilirik ki, uşağın böyütməsi, uşağı tərbiyə etləməsi ailəyə sonra da təhsil müəssisələrinə, sonra toplumda olan bütün müəssisələrə, yəni yaşadığı toplumun verilərinə görədir. Amma valideyn doğru valideyn olmaq, yaxşı valideyn olmaqdan da daha fərqlidir. Doğru valideyn olmaq odur ki, evladının yanında olasan. Evladına nəzarəti yox, evladını sevgi ilə bəsləysən Evladınla həyatı dost kimi paylaşasan. Məsələn, bir ana evladını zorla yedirdib böyütmək istər. Yox, evladını yedə yemək istədiyi vaxt onu yedirəcəyi. Bunda doğru valideyn olacaq, doğru və yaxşı valideyn olacaq. Evladını müqayisə başqası ilə etməyəcək. O çünki onun evladının qabiliyyətləri başqası ilə fərqlidir. Ya hətta o valideynin özünün qabiliyyətləri başqa valideynlərindən fərqlidir. Ona görə də ona diqqət yetirəcəyik. Ailənin qayda-qanunu, kuralları başqa ailəyindən fərqlidir. Ona görə də biz başqa valideynlərə baxıb, "Cuya" Onlar evlatlarını daha gözəl böyütdülər, daha da gözəl oxutdular deyə örnək alacaqsa və uşaqlarımıza tətbiq edəcəysə, onda yaxşı valideyn yox, biz yanlış valideyn olaraq evlatlarımızın yanında durmuş olacağıq. Başqa bir valideyni örnək götürərək onun evladını örnək hesab edərək evlatlarımızı o şəkildə yet böyütməmiz e, e, elmi cəhətdən yanlıştır. Ona görə də öz evladınızın öz evlatlarınızın qabiliyyətlərini, biliklərini, çıxarlarını kəşf edib və o istiqamətdə psixoloji məsləhət, psixoloqlardan alaraq yola çıxacaqsınız. Əgər bir yerdə bilmədiyimiz, bir yerdə çat çatışmayan bir cəhət varsa, mütləq psixoloqdan öyrənib və evladlarımızı gələcəyə, gələcək naminə evladlarımızı düzgün yetişdirib və ölkəmizə düzgün təqdim edib və onun gələcəyini təmin etməkdir. Bunu da qeyd etməm lazımdır ki, bu gün eee Avropa baxarsınız, bütün dünya idarəetmə sistemində hər yerdə bir insanı var. Birdən baxırıq ki, bu qədər Asiyalı var, amma bu qədər Avropalı niyə elə hər yerdə bütün təşkilatlarda, bütün idarələrdə, bütün, yəni açar anahtar idarələrdə onlar var. Onların fikri öyrənilir. Bu onların təlim və tərbiyələrinə qəidird. Təhsil sisteminə qəidird. Orda yaxşı və doğru valideynlik sisteminə qəidird ki, bu 18-ci əsrdən başlayaraq bu günə qədər davam edib və bu gündən də sonra davam edəcək və bizlər də bunu etməyə məcburuq. Daha çox istəmə əvəzinə daha çox diqqət yetirib, daha çox düzgün yolları göstərməmiz lazımdır. Əlbəttə mövzu və konu çox genişdir və bunları daha da saatlarla danışmaq olar. Bu qədərilə sizlərlə eee xudaafizləşirəm. İnşallah eee gələcək bölümlərdə bunun ardını daha da mükəmməl şəkildə bir-birimizdən paylaşaq və əminəm ki eee bu faydalı olacaq və bizim ailələr bunu dinlədikdə biləcəklər ki, uşaqları ilə necə rəftarlatmaq üçün, onları necə böyütmək üçün, psixoloqlara müraciət eləyib və onların məsləhətini alıb və daha da rahat bir həyat sürmək üçün, daha da uşaqlarını yanında rahat olmaq üçün psixoloqlarla əməkdaşlıq etmək lazımdır.